Ağstafada dəm qazından zəhərlənmə hadisəsi qeydə alınıb. Hadisə rayonun Mərdan Əskərov küçəsində baş verib. Rayon sakini 1999-cu il təvəllüdlü Rızayeva Aygün Namik qızı zəhərlənmə diaqnozu ilə Ağstafa rayon mərkəzi xəstəxanasına yerləşdirilib. Xəstəyə təcili tibbi yardım göstərilib. Hazırda xəstənin vəziyyətinin kafi olduğu bildirilir. Məlumata görə Aygün Rızayeva yaşadığı evin vanna otağında dəm qazından zəhərlənib və yaxınları tərəfindən xəstəxanaya gətirilib.